Sonra gedirsiniz ayda. Elə belə. Çıxmısınız kənddən? Yox, elə belə qoyuna varıb elə. Ev ham ortadır. Harda? Elə yerində. Qarı qışlarda. Day day verici bu torbağı ya yox. Onda biz kiləri var. Hara geçsən ayda? Laçın dayam, qadan alım. Qarı kağı kəndinə gedirəm, öz evimə. Qarabağ veteraniya. Hardasa bir 8 ildir Laçında şovur işlədik, sonra köçkünlük başladı 92-də. 31 il Bakıda yaşadı. İndi hal-hazırda Laçınımızdayıq. Təmiz əlimiz üzülmüşdü ki, yəni bu torpaqlar qayıdar qayıtmaz. Zəng elədilər qaşın qomdan ki, çünki qayıdırsız şəhərə inanmırdım da, inansam. Yəni, gəlməyincə şəhərə inanmırdım, deyirdim Bəkədə. İnanmırdım, deyirdim. Şey, evə zəng elədim yoldaşıma ki, bəs qayıdırım işi. Dedi, ola bilməz. Bir, iki gün qabaq deməkdilər. Biz de ki, dedi, iki günə çıxırsın. Dedi ki, yox. Heç inanmamışam artık. Gərək evi aynı onunla. Bura təzə hər şeyi. Getdi sədarətdən hər şeyi təz aldı, yığdıq getdi. Hər gün televizora bağırdı ki, amban izləyir ki, hansı günü biz şəhərə qaydaysaq. İnanırsan, dəqiqə-dəqiqə görüşürdü. Oğlumun çanda 4 yaşı vardı. Bu yaxınlarda gəlmişdi. İnanırsan, getmək istəmirdi. Dedim, mən gedişim var, gücüm var. Ayrıla bilmirəm, deyir, papa, laçın. Elə bir ki, Parijə dönüşdə o qədər gözəlləşdirirlər, yalan. Gündəli işim səhər saat 7-dən başlayıram, 9-a kimi uşaqları gətirirəm, sonra saat 3-dən də başlayıram, uşaqları aparıram. Laçının yaxın kətləri var oralara. Bura bizim vayanqamat olur, Laçının vayanqamatı. Əsgərliyə buradan getmişəm. Bu binadır. Buradan məhkəmə prokuratura yerləşib o vaxtı. Şəhərin mərkəzi əsas buralar olur. O günler kesin gelmesin oğlum. Necə xatırlayıb, qrantların altında 3 uşağı buradan götürürdüm, apardım şəhərdə atam evinə ki, orada gizliyə getdik, orada da düşdük bombardımana, zülümlə qaçırdıq, gətdik bura. Burada kahada hamısını gizləyəm, 3 körpə uşaq, qaynanam, qoca arvat, baldızlarım. Bir zülümlə Kamazın üstündə qonşu bizi çıxartdı. 3-4 yerə dəyişilmişik rayonlara. Getmişik Bərdəyə, Bərdədən Axsuya, Axsudan sonra Mühayətə getmişik. Bir yer tapalmırdı ki, harada məhsulunaşaq. Necə belə yelkənsiz bir gəmi suyun üzündə ləngər vura. Biz 32 ildir o vəziyyətdə yaşamışıq. Elə çətin vəziyyətdə yaşamışıq ki. Burada bizim qazımız, ışığımız, suyumuz çox zulümlə yaşayırdı. Parsant da pioner lageriydi. Suyu neçə kilometr aralıqda motor apardıq, oradan su vırdıq ki, gecə səhərə kimi ancaq su işinə baxırdıq. Heç vaxta inanmazdıq ki, 31 ildən sonra biz bir də qayıdarıq bura. Düzü mən inanmırdım. Amma elə gözləyirdim, ümidlə gözləyirdim. Elə ilk prezidentimizdən eşitdik.
Allah deyirəm, onun canı sağ idi. Onda sevincimin həddi yox idi. Bəlkə 3 saat dayanmadan ağlamışam. 100 il demişəm, qadan alım, nə yaxşı torpaqlarımız işğaldan azad oldu. İlk növbədə biz Laçına, Laçınları qaytaracağıq. Əziz Laçınları bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm. Göz aydınlığı verirəm. Çox həyəcanlı adam, sevinir ki, öz yurduna qayıdır. Valla orada yaşamaq dəyəm, öz yerimiz ayrı şeydir, bizim öz torpağımızdır. İlk olaraq aş pişirdim, düyü dəmlədim düzü. Uşaqlar dedi, ay mama, niyə belə nəvələrim, gəlin, oğlum, qızım, yeznəm, hamı gəlmişdi. Dedilər, ay mama, bu çətindir, hələ ki qaz yoxdur. Necə bilirsən, dedim, yox, əhdim budur, bunu belə eləməliyəm. Xörək pişirdim, hamızı oturduq, yedik, onlar qayıtdılar Bakıya işlərinə, biz də qaldıq burada. Heç istəmirəm ki, gecə düşə, istəyirəm elə günüz ola gəzəm, bütün hər yeri gəzmək istəyirəm. Birdən də heyfsilənirəm, getdiyim yerlərə gedəndə pis oluram ki, buranın mənlə gəzənlər indi yoxdur. Gözəl qardaşım itidim, qardaşım balasın, atam, anam, əmim oğlu, bibim oğlu, hamısı. Allah hamısına rəhmə, hamısı cavan-cavan getdilər. Bunlar ki, bu qədər yerləri bir ana qoyub, minlərlə cavanlarımız canından keçib, qanından keçib. İndi gəzdiyimiz bu torpaqlar hamı onların qanları ilə yoğrulub. Allah hamısına rəhmət eləsin. Bir ana kimi onların qarşısında baş əyirəm. Qurban olum onların tökdükləri qanlara, canlarına. Laçınım, laçınım, laçınım mənim. Laçınım, laçınım, vətənim mənim. Laçınım, laçınım, vətənim mənim. Laçınım, laçınım, vətənim mənim. Ay aman çətirmiş torpaq həsrəti. Uca dağ səri üçün yaylaq həsrəti. Yəbə düşsə qarı kəha, ürəyində tel ağlayar. Sənin bura düşməyinə bütün oba el ağlayar. Güllü dərə bağların başı seyr etkinlə olmanaşı. Qalacuqla qızıl daşı, quran təbiət ağlasın. Bacı oğlu elə yazar əlim yoxdur. Bu da hərdansa indi əlimə keç. Laçının yoxluğu bizim cavanlığımızı, bizim gənc həyat tərzimizi əlimizdən aldı. 32 il demək olar ki, yəni vətənsiz yaşamaq gör nə deməkdir. Heç bir bu cavanımızı, bu xalqımızda olan bu gəncləri vətənsiz qoymasın. Vətən gözəl şeydir, vətən həsrəti ilə Allah onları yaşatmasın. Biz o hissləri keçirirdik ki, yəni biz nə vaxtsa qayıdacağın. Bu torpaq, yenə də təkrarlayıram, vandallar üçün bu təbiət mümkün deyildi ki, vandallar burada yaşayar. Biz yaşamalıydıq, bizim gənclərimiz yaşamalıydı. Biz ümidlə yaşayırdıq ki, bugün qayıdarıq, sabah qayıdarıq. O ümidlərimiz qırılmadı. O qozağacın 6-cı sinifdə oxuyan dəymişim. İndi gəlib ona su verirəm. 27 ildən sonra gəlib, 32 ildən sonra gəlib ona su vermiş. O hissləri heçsiz zamanlara göstərməsin. İlk günüm belə qışa çox gözəl. Gəldim gecə demərəm ki, yorulmuşdum. Amma rahat yatdım. Səhər durdum, dağlara belə qışa baxdım. Bizim o evi gördünüz də orada. Balkondan qışa görüşüb, bütün hamısı mənzərə. Baxdım, mənə bir ləzzət verdi. Düzün deməyi istəyirsən, ümidi eləmirdik. Heç ağlımıza gəlməzdi ki, ağlımıza gəlməzdi ki. Biz Laçına qayıdarıq. Çox şadıq, çox belə yüksək səviyyədə belə özümüzü yaxşı hiss eləyirik. Öz torpağımızda darıxmaq yox, zəd eləmək yox. Çoxları bizə deyirdi, məsələn, darıxəsiz, belə 30 ildir burada. Ancaq mən söyləmədim. Burada Bakıda sıxılırdım. Cavab ver. Hə, işləyirəm. Alo. Alo. Hə, işləyirəm. Sən gəlmə, gəlib atarmayacaq da, mənim gözləyəm. Hə, yaxşı. Hə,
Ha, ben şimdi seninle yine geldim. Üç gün sonra kabağınıza geldim değil mi sizin? Yok, sen geldim. Ha, yaxşı oldu. Oldu, yaxşı oldu, sağ ol. Aha, oldu, oldu. Geldim. Sağ ol. Kimin dayısı geliyor? Yoldaşım dedi. Deyir ki, işinin kabağına gitmek istedim. Deyir ki, gelme. Orada bir gelin var, konuşuluk da işleyirler. Onunla bir işleyirler. Deyir, özümüz geleceğiz. Ben adını koymuşam ki, yoldaşım az zengelde bilim. Benim telefon zengi başkadır. Onu koymuşam ki, ona gelir bir evden zengelde bilirim ki, yoldaşım zengelde. Bu çok hoşuma geldi, yanıklı geçer bana, dediler. Lazım. Böyle atam öz tiktiği evdi, prosto bunlar tezden restavrasiya elədiler. Yine sağ olsun hükümet, devletimiz sağ olsun. Restavrasiya elədi, verdi bize. Körpəlik için bu dağışlarda gəzmişi, oynamışı yadıma düştü o vaxtı. Yaxşı olardı ki, sağ olardılar onlar da. Gələrdi onlar, hiç olmazsa görüb elə burada da ölərdiler. Öz sabahlarında. Tut ağacı yoksa bunun bir 60 yaşı var. Bunu qol budaqlan gözünü kəsiblər. Qol budaqlan gözünü. Bu çok qəşət tutdu. Böyük böyük böyle böyle olur. Çok şirin tutdu. Bu bizim öz atamın əhdiyi, sırf atamın əhdiyidir. Mənim uşaqlığım bunun dibində keçir. Bax o tutdu, o tutdu.